İmamsinə gəcə idi gördü bir dənə qulağına əyiləşib ağlayıb. Əyləşdi bəyrində dedi: "Niyə ağlayırsan?" Döndü gördü Hüseyn ibn Əli. "Mən ürəyə yatdım." Dedi: "Mən niyə ağlayırsan?" Dedi: "Aqamam bir kərə qulamam. Mən Nahardan burdan oturu bağlamışam. Minlərlə adam gedib. Bin nəfər mənə baxmayib, körü ilə kərə qulamam. Soğuşur. Amma sən mənim kənarımda əyləşəcənsən. Sənin baş qadın." Dedi. dedi: "Niyə ağlayırsan?" Dedi: "Amma Yahudunun nökəriyəm." Mə cəhudi nöçəri yamağa. Məni incidə. Məni vurey, mənə çörəy verməy. Dedi Tucey də Yahudunun qapısına. Hüseyn də. De, Muamisen dedi Tucey də Yahudunun. Deyirəm səni qaparmaram Yahudunun şeyrə. Sən mə Yahudunun qapısına gəl. Dedi, "Yox, bizim işimiz var, Tucey də." Ceytdi qapını döyüdü. Yahudu çıxdı, gördü Hüseyn ibn Əli. Cəhudi o qədər söyndü. Dedi, "Sə məm qapıma gəlibsənsə." Sənin başvaduğun buraydı, nağa bizcə lidonda. Döndü dedi ki, sənin qulamındı. Dedi oğa, bəli. Dedi, bunu incitmə. Dedi oğa, sənin gəlməğını azad elədim. Dedi, cəmdə xür kəlvəçilə. Çünki sən azad oldun. Sən gəl bə qapıma. Xanımı gördü bir haidi. Gəl dedi, çi nə var? Dedi ki, xanımca gör kim gəlib qapıya. Gəldi gördü Seyid Şəhətə İmam Hüseyn. Dedi ki, xeyr ola kişi, Hüseyn bura mağarəyə. Dedi bu bunu incitmişdir İmam Hüseyn mənə gətirib bizə deyə bağışda. Bunu, vırma, bunu verim onu, bunu töləyərəm. Dedi mən də bir hormata qədəm ha İmam, sən bağışladın bunu. Xanım dedi sən onu bağışladın Hüseynə xatir. Mən də Hüseynə xatir məhriyəmi keçdim sənə. Məndə de məhriyəm bu. Deyə məhriyə bağışlasın. Filan böyük bağımçı var, mən də vurdum onun adı ilə. Deyəndə "Əgər iman sən bebilə bərəkətli" deyə əşhadu alla ilaha illallah və əşhadu anna muhammadar rasulullah. Allahu akbar.